Məsləhət vermək çox asandır. Məsləhət vermək kimin səbəzində planlar qurmaqdır, çox asandır. Biz sosial şəbəkədə hər şeyi həll edirik. Sosial şəbəkədə çox fərqli görürük. Məsəl üçün biz hamının əvəzinə yaşayırıq. Biz hətta dövlət qurumlarının əvəzinə işləyirik orada. Biz hətta xarici siyasətlə bağlı işləyirik. Biz başqa ölkələrin prezidenti kimi də çalışırıq. Sosial şəbəkədə biz hər şey edirik və bizə gəlir ki, həqiqətən də biz buna qadirik. Bu yaxşıdır. Özünə inam da yaxşı istidir. Belə arzular qurmaq da mənə şəxsən məna olmur. Amma gəlir o məqam ki, o cür düşünən, e, belə deyək, özünün normal həyat tərzini hələ qura bilməyib, amma digərlə məsləhət verən insanlar hücuma keçirlər və öz fikrini təlqin eləmək üçün çalışırlar. Onlar nə qədər insana zədəliliklər, kimisinin ürəyini sındırırlar, kimisinin e, xəyalında problem yaradırlar insan arzularını biranın içində məhf olub gedir. Bəzən bunu qəsdən deyirlər, vampir olaraq deyirlər. Baxın, bizim əsas məsələmiz və əsas mesajımız da bu olmalıdır. Biz mən belə düşünürəm, mətlək, heç kim, heç kimə məsləhət verə bilməz. Hər kəsin öz yolu var və hər kəs öz həqiqətini özü tapacaq. Çünki digərinin söylədiyi artıq həqiqət deyil. Ən yaxşısı odur ki, çalışaq məsləhəti özümüz kimdən istəyək, gözləməyək gəlib bizə məsləhət versinə. Görüşərik.